İşə qəbul olmaq üçün müraciət etmək istədikdə sizdən CV tələb olunur. CV-nizin göz oxşayan və diqqət cəlb edici olması olduqca vacibdir. Əgər siz də professional və müasir dizaynlı CV hazırlamaq istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Bütün müasir standartlara cavab verən professional görünümlü CV-lərin hazırlanması yalnız cvrezum.az Instagram səhifəsində. Qiymətlər isə çox münasibdir. Link açıqlama bölməsində. Qoç, faydalı işlər üçün uğurlu gün olacaq. Əhəmiyyətli bir irəliləyişə nail olmaq, uzun müddətdir mümkün olmayan işlərin öhdəsindən gəlmək mümkündür. Bəzi xoş sürprizlər, ilham verici sürprizlər istisna deyil. Bəzi qoçlar üçün bugün çox maraqlı tanışlıqlarla əlaqəli olacaq. Həyatınızda mühüm rol oynayacaq bir insanla görüşməyiniz mümkündür. Günün sonunda xoş xəbərlər ala bilərsiniz. Yaxın insanlardan, ailə üzvlərindən biri ilə bağlı ola bilər. Gələcək üçün planlarınız dəyişə bilər və bundan çox məmnun olacaqsınız. Buğa, günün çox hissəsi yaxşı keçəcək. Xeyli müddət əvvəl başladığınız işi uğurla başa vuracaqsınız. Çoxdan düşündüyünüz suallara cavab alacaqsınız. Köhnə və yeni tanışlar tez-tez sizə kömək edəcəklər. Bir neçə il davam edəcək iş birliyinin başlanğıcı istisna deyil. Bəzi xoşa gəlməz hadisələr, əsəbi anlaşılmazlıqlar yalnız axşam saatlarında mümkündür. Ancaq burada da ciddi problem olmayacaq. Buna görə xırda şeylərdən narahat olmayın və gələcəyə nikbin baxın. Əkizlər, işgüzər ünsiyyət üçün uğurlu gündür. Tərəfdaşlar tapacaqsınız. Haqqında xoş fikirlər eşitdiyiniz insanların dəstək verməsi mümkündür. Şanslı görüşlər baş tuta bilər. Onlardan maksimum yararlanmağa çalışacaqsınız. İşlə bağlı maraqlı fikirlər ortaya çıxacaq. Bəzi əkizlər gəlirlərini artırmağın və mövqelərini gücləndirməyin yolunu tapacaqlar. Sizin üçün vacib münasibətlərin təməlini qoyacaq qeyri-adi insanlarla, tanışlarla görüşlər gözlənilir. Siz başqalarına qarşı həssassınız. Eyni şəkildə cavab verməyə çalışacaqlar. Xərçəng, bir mənalı olmayan bir gündür. Dərhal düzgün qiymətləndirmək çətin olan hadisələr gətirə bilər. Vəziyyəti başa düşmək üçün özünüzə bir az vaxt verin. Tezliklə hər şey bəlli olacaq. Maddi rifah üçün çalışırsınızsa, diqqətinizi bu sahəyə yönəldin. Əlavə gəlir mənbəyi ilə bağlı fikirlər ortaya çıxa bilər. Sərfəli sövdələşmələr bağlamaq şansı yaranacaq. Gün şəxsi münasibətlər baxımından əlverişlidir. Yaxınlarınızın dəstəyini hiss edəcək və ondan zövq alacaqsınız. Xüsusilə sizin üçün əziz olan bir insanın çoxdankı istəklərini yerinə yetirmək üçün bir fürsət olacaq. Şir, yeni imkanlar və perspektivlər açılacaq. Qətiyyətlə hərəkət edin. Uğur qazanmaq şansınızı əldən verməməyə çalışın. Gərgin anlar, qalib gəlməyinizin asan olmayacağı rəqabət mübarizəsinin başlanğıcı istisna deyil. Eyni zamanda bir neçə işlə məşğul ola bilərsiniz. Bu, səhvlərə yol açmayacaq, hamısını vaxtında tamamlamağı bacaracaqsınız. Sevdiklərinizlə ünsiyyət asan və xoş olacaq. Tez bir zamanda düzgün tonu tapırsınız. Keçmişdə fikir ayrılıqlarına səbəb olan mövzularda necə danışacağınızı başa düşürsünüz. Bəzi xoş sürprizlər, hədiyyələr və diqqət jestləri istisna deyil. Qız, problemlər yarana bilər, ancaq bütün bunları həvəslə həll edəcəksiniz. Hədəfə gedən yolda nə qədər çox maneə ortaya çıxarsa, o qədər də inadkarlıq göstərəcəksiniz. Ətrafınızdakı insanlar bunu hiss edir və həyatı enerjinizə heyran qalmaya bilmirlər. Yəqin ki, yeni bir əlaqənin başlanğıcı olacaq. Ünsiyyətə gəlincə, intuisiyanıza etibar edə bilərsiniz. Bugün qarşılaşdığınız hər kəsə bir yanaşma tapmaqda intuisiyanız sizə kömək edəcək. Tərəzi, əvvəllər başladığınız işləri başa çatdırmaq üçün yaxşı gündür. Yalnız öz töhfənizi deyil, köməkçiləriniz tərəfindən edilənləri də qiymətləndirməyə çalışın. Fürsət düşəndə onlara təşəkkür etməyi unutmayın. Gələcək planlar barədə düşünmək faydalı olacaq. İndi gücünüzü real olaraq qiymətləndirirsiniz. Xəyallar qurmursunuz. Planlarınız yəqin ki, həyata keçəcəkdir. Dostlarla ünsiyyət və ya sevdiyiniz adamla romantik görüşlər yaxşı keçəcək. İstənilən mövzuda doğru sözləri tapmağı bacaracaqsınız. Əqrəb, uğur qazanmaq üçün heç bir fürsəti qaçırmayacaqsınız. İstənilən vəziyyətdən faydalanacaqsınız. Başqaları zəfərlərinizə həsəd apara bilər. Əvvəllər sizi dəyərləndirməyən, istedadlarınıza şübhə edən insanlar sizinlə bağlı öz mövqelərini dəyərləndirəcəklər. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək. Təbii və rahat davranacaqsınız. Bu, həm yaxınlarınıza, həm də sizi yaxşı tanımayanlara xoş təsir bağışlayacaq. Romantik görüşlər yaxşı keçəcək, çoxlu müsbət emosiyalar verəcək. Oxatan, böyük addımlar atmaq olar. Gün bəzi vacib işlər və iri miqyaslı layihələr üzərində işə başlamaq üçün yaxşıdır. Güc və enerji ilə dolu bir gündür.
nadir fədakarlıq nümunəsi göstərirsiniz və şərait ən yaxşı şəkildə olmasa da məqsədinizə çatacaqsınız. Yeni tanışlıqlar ola bilər, çox anlamlarda kömək edə biləcək insanlar tərəfindən bəyəniləcəksiniz. Yaxşı bir fürsət yaratmaq çətin olmayacaq, təbii və rahat davranmaq kifayət edəcək. Köhnə dostlarla yenidən bir araya gələ bilərsiniz. Onlarla ünsiyyət qurmaqdan məmnun qalacaqsınız. Oğlaq, hədəflərinizə tez bir zamanda çata bilərsiniz. Tez-tez intuitiv şəkildə başqalarına mani olacaq problemlərin həllini tapırsınız. Maliyyə sahəsində müsbət tendensiyaların təsiri nəzərə çarpır. Yeni bir gəlir mənbəyi tapmaq və ya bəzi perspektivli kommersiya layihələrində işə qoşulmaq şansınız olacaq. Mühiti dəyişdirmək sizin üçün faydalı olacaq. Səfərlər planlaşdırılmasa da qəfildən ortaya çıxa bilər və yaxşı keçəcək. Bəzi səyahətlər adətən tanış vəziyyətlərə yeni bir şəkildə baxmağa, maraqlı fikirlər ortaya qoymağa kömək edir. Dolça, ünsiyyət üçün yaxşı bir gündür. İstənilən görüş yaxşı keçəcək. Təşkilati məsələlərlə çevik məşğul olursunuz. İşləri lazımi şəkildə yoluna qoyursunuz. Hər hansı bir vacib məsələni, o cümlədən maliyyə məsələlərini həll edə bilərsiniz. Günortadan sonra yaxınlarınızı sevindirmək üçün bir fürsət olacaq. Bəzi ailə tədbirləri, ev məclisləri üçün uyğun zamandır. Qonaq qəbul etməkdən və ya qonaq getməyinizdən məmnun qalacaqsınız. Balıqlar, əhval ruhiyyə arzu olunan səviyyədə olmayacaq. Xırda şeylərdən narahat olacaqsınız, əsəbləşəcəksiniz, sərt ifadələrdən istifadə etməyə meyllənəcəksiniz. Özünüzü təmkinli aparmağa çalışın, bunun sayəsində heç kimi incitməyəcəksiniz. Hisslərinizə nə qədər hakim ola bilsəniz, gün bir o qədər yaxşı keçəcək. Yaxınlarınız heç də hər zaman istəklərinizi və impulslarınızı başa düşmürlər. Tənqidi fikirlər istisna edilmir. Unutmayın, hər şey qınaqlardan və qarşılıqlı şikayətlərdən çəkinərək sakit bir şəkildə müzakirə edilə bilər. Axşam istirahət etmək faydalı olacaq. Özünüzü məmnun etməyin yollarını düşünün. Qoç, hadisələrdə proqnozlaşdırılmayan fərqlər və yeniliklər, qəfil xəbərlər, maraqların yeni nəsnəyə cəlb ediləcəyi gündür. Səfərlər məsləhət deyil. Uzaq qohumlar və tanışlarla təmaslar qıcıq, sinir, stres yarada bilər. İntellektual fəaliyyət, çətin məsələlərə həll axtarışı ilə məşğul olun. Amma risk etməyin. Riskli istənilən məşğuliyyət ciddi problemlər yarada bilər. Hiləgərlik etməyin. Başqalarının işlərinə qarışmayın. Sevdiyiniz işlə məşğul olun. Buğa, qarğışalı, tələsik, qarışıq, qəzalı və qadalı gündür. Hərəkətlərinizi məhdudlaşdırın. İnsanların gür olduğu yerlərdə olmamağa çalışın. Ətrafınızdakı insanlarla münasibətlərdə gərginlik hiss olunacaq. Önəmli münasibətlərdə sizə indiyədək qaranlıq qalan məqamlar aşkarlanacaq. Qərar qəbul etməkdə gecikməyin, amma tərəfdaşlarınızın və ailə üzvlərinizin reaksiyalarına diqqət yetirin. İmpulsiv hərəkətlər etməyin. Yeni iş və maraq istisna deyil. Səfərdə ehtiyatlı olun. Evdəki bütün təmir işlərini təxirə salın. Elektrik işləri görməyin. Əkizlər, gələcəklə bağlı perspektiv planlar və məqsədlərin müəyyənləşdirilməsi sərt rəqabətdə, mübarizədə keçə bilər. Hissiyatınızın sizə dediklərinə diqqət yetirin. Az sonra hərəkət istiqamətinizi dəyişə biləcək hadisələrin məcrasını müəyyənləşdirin. Tərəfdaşlarınız arasında dəyişiklik ola bilər. İşgüzər həyatda və şəxsi münasibətlərinizdə yeniliklər olacaq. Uğurlarınız, imic və işləriniz qəfil situasiyalar və yeniliklər sınağından keçir. Həyatınıza daxil olan subyektin qarşısını almayın. Bu proses stres yaratsa da qətiyyətli olun. Xərçəng, tərəfdaşlarınızla iradları minimuma endirin. Əməkdaşlığına əhəmiyyət verdiyiniz insanla münasibətləri korlamayın. İş zamanı qəflətən yaranan problemlərin həllini gecikdirməyin. Radikal addımlar atın. Bugün nəyinsə dağılması, bir kənara atılması mümkündür. Fəqət, öz təşəbbüsünüzlə, nə işlərinizdə, nə də münasibətlərinizdə eksperimentlərlə məşğul olmayın. Təhlükəsizliyinizin təminatına çalışın. Axşam saatlarında adamların az olduğu yerlərdə dolaşmayın. Başqalarına təzyiq və təsir göstərməyin. İşlərin adi, rutin məcrasına ciddi dəyişikliklər etməyin. Emosiyalarınıza hakim olun. Şəxsi münasibətlərdə inciklik üçün səbəb aramayın. Sevdiyiniz insanların kiçik səhvlərini bağışlayın. Şir, aktivliyi azaldın və plan üzrə hərəkət edin. İş yerində münaqişələr mümkündür. Belə qarşı durmaların qarşısını vaxtında alın. Situasiyanın tam bəlli olmasını gözləyin. Günün ikinci yarısında aktiv və təşəbbüskar olun. Qərar, tələb, açıqlama ilə ətrafınızdakı insanlara təsir edin. Qız,
Bugün planlaşdırılmamış xərclər və həmin səbəbdən ailə üzvləri və ya iş yoldaşları ilə mübahisələr yarana bilər. Bugün istənilən məsələdə təkidli və inadkar olaraq öz fikrinizi yeritməyə çalışmayın. Belə davranış sizə qarşı işləyə bilər. İşgüzar və aktivliyi yüksək səviyyədə saxlayın, amma özünüzü çox yormayın. Səhhətlə bağlı problemlər yarana bilər. Qayğı və ya yardım təklifi alanda inad etməyin. Əlavə iş götürməyin. Evdə istənilən formada təmiri təxirə salın. Tərəzi, işgüzar münasibətlərdə və tərəfdaşlıqda çevriliş baş verə bilər. Yeniliklərin miqyası əvvəllər yaranmış şəraitdən və formalaşmış şərtlərdən asılıdır. Yeni təkliflər səslənərsə, düşünmək və perspektivləri dəyərləndirmək üçün tələsməyin. Şəxsi həyatda inadkarlıq etsəniz, münasibətlərdə sərinləşmə ola bilər. Çətin məsələlərin həlli üçün əlverişli vaxtdır. İzafi təşəbbüslərlə çıxış etməyin. Cari işlərlə sakit məşğul olun. Səfərlər məsləhət deyil. Bugünün ideyaları maraqlı təsir bağışlaya bilər. Onları reallaşdırmağa tələsməyin. Əqrəb, bugün dahi təklifləriniz çətin ki dəyərləndirilsin. Çətin gündür. Məşğul olduğunuz məsələlərdə çətinliyin yaranması və ya təhrif edilmiş məlumatların alınması istisna deyil. Ailə üzvləri və ya yaxınlarınızın sizə əlavə qayğılar bəxş etməsi, yaxud da sizi anlamamaları ilə bağlı hissləriniz mübahisəyə və ya münaqişəyə səbəb ola bilər. Fiziki iş emosiyalarınızı qaydaya salacaq. Səfər və gəzintidən imtina edin. Görüşlər və danışıqlar üçün əlverişli gün deyil. Təmaslarda məsafə saxlayın. Ailə üzvləri ilə münasibətləri aydınlaşdırmağa can atmayın. Oxatan, aktiv enerji və ya qəfil situasiyalar günüdür. Ekstremə yol verməyin. Sizi narahat edəcək, heyrətləndirəcək, fəaliyyət planı və ya kiminləsə bağlı fikirlərinizdə dəyişikliklərə səbəb ola biləcək xəbərlər ala bilərsiniz. Dəyər verdiyiniz insanla münasibətləri qoruyun. Münaqişə yaranarsa tez barışmağa çalışın. Daha çox ev işi görün, valideynlərə baş çəkin. Elektron əşyalarla eksperiment aparmayın. Kompüter və smartfonu qoruyun. Oğlaq, kursu dəyişmək vaxtıdır. Gün gözlənilməyən hadisə bəxş edə bilər. Təşəbbüsü unudun. Adi və rutin işlərlə məşğul olun. Əhəmiyyətli heç nə baş verməsə də yeni təmayüllər və ideyalardan xəbərdar olun. İstəklərinizi müəyyənləşdirin. Risk etməyin, səfər və təmiri təxirə salın, amma yeni təəssüratlardan da qaçmayın. Dolça, hisslər və emosiyalar dayanıqlı deyil. Kənardan olan təsirlər planlarınızı dəyişəcək. Qəfil addım, yaxın adamla mühüm söhbət, etiraf istisna deyil. Yaxın ətrafınızdakı insanların qayğısına qalın. Çox işləməyin, yorğun düşməyin. İkinci dərəcəli işləri təxirə salın. Qəfil hadisələr və emosiyalar partlayışları gərginliyin kritik həddə çatdığını göstərir. Aktivliyi azaldın, təhlükəli dövrün keçməsini gözləyin. Balıqlar, yeni işlər, planlar və layihələr, fəallığın isarı, danışıqlar və sövdələşmələr üçün əlverişli gün deyil. İntriqalar, heç xoş olmayan təfərrüatlar üzə çıxacaq. Cari işlərə diqqəti artırın, səhvlərə yol verməyin. Pul və maliyyə məsələlərində diqqətli olun. Emosional vəziyyətiniz yaxın ətrafınızdakı insanlara da təsir edəcək. Bugün aradan qaldırıla biləcək səhvlərin çözümünü sonraya saxlamayın. Axşam saatlarında ətrafınızdakı insanlara münasibətləri müzakirə etmək əvəzinə evdə qayda yaradın.